Artıq yalnız analıq deyil, atalıq məzuniyyəti də olacaq. Özü də tam ödənişli. Ataların tam ödənişli əsaslarla məzuniyyətdən istifadə etməsi məsələsi tezliklə Əmək Məcəlləsində öz əksini tapacaq. Artıq qanun layihəsi də hazırdır. Atalıq məzuniyyəti necə veriləcək, buna zərurət nədən yaranıb, qanun nə vaxt qüvvəyə minəcək? Bütün bu suallara əməkdaşımız Nərgiz Elman qızının süjetində cavab tapacaq. Hazırda qüvvədə olan Əmək Məcəlləsinə əsasən atalıq məzuniyyəti ödənişsiz həyata keçirilir. Yəni, ata olacaq şəxslərə verilən 14 günlük məzuniyyət zamanı onlara işə götürən tərəfindən heç bir ödəniş edilmir. Yeni qanun layihəsi qəbul edildikdən sonra artıq atalar da tam ödənişli məzuniyyət hüququndan yararlana biləcək. Arvadı doğuşa və hamiləliyə görə məzuniyyətdə olan atalar doğum ərəfəsində həyat yoldaşının olduğu müvafiq səhiyyə müəssisəsinə müraciət edərək oradan tibbi arayış alacaqlar. Həmin arayışı iş yerinə təqdim edərək 14 gün ödənişli məzuniyyətlərini götürə biləcəklər. Hazırki qanuna görə atalıq məzuniyyəti ödənişsiz olduğundan əksər atalar bu hüquqlarından istifadə etmirdi. Hətta belə bir qanundan xəbəri olmayanlar da var. Qəbul edilməsi gözlənilən yeni qərarsa sakinləri olduqca sevindirib. Atalıq məzuniyyəti çıxarsa bu maddi cəhətdən daha yaxşıdır, ailəyə daha yaxşı təsir edir. Həm də evladına daha yanında daha çox vaxt keçirir evladın yanında. Mənəvi cəhətdən kömək edə bilər. Bunun həkimləri var, bunun saxlanılması var, bunun yoxlaması. Yəni atalara məzuniyyət verilməsi mən şəxsən alqışlayıram, çünki çox mühüm bir addımdır. Evin əsas maliyyəsi çiyini atada qalır. Ata da məcburdur ki, uşağa baxsın, həkimi gətirsin. Ailəsinin yanında olacaq, övladına nəsə ehtiyacı olarsa yerinə yetirəcək, uşağın ehtiyaclarını ödəyəcək ən əsas. Dəstəkdir, köməkdir, qayğıdır, yardımdır, yaxşı olar. Ata gedir, məsələn, çöldə işləyir, elə bilir ki, elə onunla kifayətlənir, amma yox. Yəni ki, övlada həm körpə vaxtından ata qayğısı da, ana qayğısı da mütləqdir ki, lazımdır. Azərbaycan Beynəlxalq Əmək Təşkilatının üzvüdür. Bu baxımdan mütəmadi olaraq qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində beynəlxalq konvensiyalara uyğun tədbirlər həyata keçirilir. Tam ödənişli atalıq məzuniyyətinin qanun layihəsinə salınması da bu təkmilləşmənin bir parçasıdır. Bir digər səbəbsə gender bərabərliyinin qorunması ilə bağlıdır. Qanun layihəsi hazırda razılaşdırma mərhələsindədir. Bu ilin sonuna qədər qəbul edilməsi gözlənilir. Nərgiz Elman qızı, Xəyal Şükürlü, Space Xəbər.